Südaba xala öz sevimli serialına baxmaq üçün tələsir. Balaca Bəxtiyar isə məktəbə böyük adam olmaq üçün tələsir. Nicat işini çox sevir və işində uğurlu olmaq üçün tələsir. Seymur bəy isə öz biznesini daha da inkişaf etdirmək üçün tələsir. Bu gənc ailə bayram günündə ailəsinin yanında olmaq, onları sevindirmək üçün tələsir. Biz isə gənclərin gələcəyi üçün tələsir. Gələcəyə körpə ailəsi olaraq 15 ildir ki sizinləyik. Tələsmək üçün gec deyil.